Hər kəs salamlayıram, dəyərli CVN izləyiciləri. Bir həftə aradan sonra Bazar Şairi yenidən qarşımızdadır. Son həftədə ət davası düşmüşdü şəhərdə. İnsan nəsə ummaz fəqət Allah qonağından. Ət yoxdursa narazı qalar müştəri birdən. Qəssab kişi kəssin pişiyin əl ayağından. İnsanlığı heyvanlara göstərməmək olmur. İt saxla, pişik saxla, bu yolla nəsil artır. Hakim dayı vur taxtaya haqqın diləyinə. Məzlumlara zalimlik edən şəxsə il artır. Vardır hələ bu bəzi sürənlər adı Şorgöz. Kim mindisə o taksiyə tez düşdü maşından. Hər kim birinin namusuna gözdü ki hər gah. Vallah o kəsin gülləsi əskiydi başından. Çevrilmə sükandan, dala boylanma, amandır. Sən yaxşısı düz bax, ayağından qıza baxma. Yəqin günahından qəzəbi tanrının artır. Artır belə gündən günə istiylə yoluxma. Axşam da bir oğlanı snayper şəhid etdi. Qışqırsa da düşmən yenə bizdən səsi azdı. Biz üçün gözə gözdür, düşə dişdir, qana qandı. Bizdən birinə erməninin 1000 kəsi azdı. Lazımdır mı bayraqlar içindən çölə çıxsın? Bir dəfə uçurtduqda səsindən bezəcəksən. Makron dayıvın da gücü yetmir ki yol açsın. Bilmirdin uduzluqda status gəzəcəksən. Bezdik daha bu ermənilərdən, cana gəldik. Bunlar da düzəlsin daha bir möcüzə olsun. Bayramda tək arzun budur, bitsin bu döyüşlər. Hər kim bizə düşməndirsə, qurban bizə olsun. Hər kim bizə düşməndirsə, qurban bizə olsun. Öpürəm hamızı, bağrıma basıram. Allah keçdiyimiz qurbanlarda qəbul eləsin. Keçmiş qurban bayramımızdan bari. Bazar şairi qulluğumuzdadır. Gələn həftə görüşərik.